Allah şükür Vasif yaxşıdır, normal yemək yeyə bilir. Bəzi tik kişiləri qalib, Allahının izni ilə bu həftə onlarda sökülər. İnanırıq ki, üçüncü əməliyyata ehtiyac olmayacaq. Bunu yuranda ki Azərbaycan səfirliyinə silahlı hücum zamanı terrorçunun zərərsizləşdirilməsində şücaət göstərən Vasif Tağıyevin anası Təranə Tağıyeva deyib. Təranə Tağıyeva oğlu ilə maraqlanan hər bir kəsə təşəkkür edib. Prezident İlham Əliyevə Vasifə və Vasifin ailəsinə göstərdiyi diqqət və qayğıya görə öz ailəmiz adından təşəkkür edirəm. Vasifə əməliyyat edən bütün həkim kollektivinə, onun vəziyyəti ilə tez-tez maraqlanan insanlara təşəkkürümüzü bildiririk. Xatırladaq ki, Vasif Tağıyev iyulun 7-sində əməliyyat olunub.